İşğaldan azad olunan yerlerde gördüğümüz mənzara əsl faciədir. Dini məbədlərin dağıdılması qəbul olunmazdı. Bunu Azərbaycanın işğaldan azad olunan ərazilərinə səfəri zamanı İslam Dünyası Elm Təhsil və Mədəniyyət Təşkilatının baş direktoru Salim bin Məhəmməd Əl-Maliki deyib. Nümayəndə heyəti Azərbaycanın işğaldan azad olunan ərazilərinə səfər çərçivəsində Füzuli rayonundan sonra Ağdama gedib. Nümayəndə heyətinin üzvləri Ağdam şəhərində Ermənistanın müharibə cinayətlərinin izlərinə baxıb, ermənilərin 27 il ərzində törətdikləri vandalizmin şahidi olublar. Əvvəlcə Ağdam məscidinə gələn qonaqlara məlumat verilib ki, digər tarixi abidələrimiz kimi 19-cu əsrin yadigarı olan Ağdam məscidi də Ermənistan silahlı qüvvələri tərəfindən işğal edildikdən sonra talan edilib və dağıdılıb. Daha sonra Ağdam Dram Teatrını və Çörək Muzeyinin binalarının qalıqlarına baxan nümayəndə heyəti rayonun işğaldan əvvəlki görüntüləri və tarixi abidələrinin fotoları olan stendlərlə tanış olublar.